bunlar xalqa xəyanət, dövlətimizə, dövlətçimizə xəyanət edən bu dələduz dəstə var. Bunlar nə üçün qoruyurlar bilmir. Onlar yüksək rütbəli şəxslərin adından istifadə edirlər. Kanalımıza müraciət edən Telman Əhmədov bildirir ki, Bakı Gömrük İdarəsində bir neçə şəxsin dələduzluğa məşğul olduğunu və onların etibarından istifadə edərək kimlərinsə adlarına gömrük vasitəsilə mallar keçirdiyini və hazırda isə onun adına 65 min manatlıq vergi borcu yarandığını deyir. O iddia edir ki, haqqını istədikdə isə yüksək vəzifəli şəxslərin adından istifadə edərək ona təzyiq göstərirlər. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq adı çəkilən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Başı-baş kömür idarəsində başıma gələn hadisələrdən danışdım. Xahiş edirəm bu videonu axıra can dinləyəsiniz. Orada mən maddi manevi təcavüzə maruz qalmışam və konstitusion haqlarım, hüquqlarım istismar olunub. Orada bir qrup şəkil dələduz dəstə var ki, Bakı və baş kömür idarəsində blogger Makler adından istifadə edərək insanları aldadırlar. Bunlar kimlərdir? Musayev İlham, Eldaroğlu, atası Eldar Musayev, Xankərəm Kazımov, Misamir Mirhəmirov, qardaşı Müşfik Mirhəmirov, Quliyev Xəyyam. Onlar mənim kimi insanları aldadıb, adlarına etibarına alaraq, kimlərinsə mallarını keçirdərək adlarına vergi borcları yaradı. Mənim adıma 65 min manat vergi borcu yaranıb. Hətta bu vergi borcunun yaranma səbəbi odur ki, verdiyim etibarına mənim vaxtını bir keçdikdən sonra mənim adıma mallar keçirdiblər. Buna görə kömrük komitəsində də buna, kömrük baş kömrük komitəsində buna göz yumulub. Və bugün də bu işə heç kim baxmaq istəmir. Hərə müraciət etsəm də heç kim buna mahal qoymur. Çünki onların qoruyan çoxdur, onların tərəflərini saxlayan çoxdur. Onlar deyirlər ki, bizim arxamızda vergilər nazirliyi durur, Bakı baş kömrük İdarəsi, Bakı Dövlət Kömrük Komitəsi durub, onlara etibarnamələri onlar paylayır, onlar verir. Biz isə onlara iş gördükləri adamlardan oğurluq etmək üçün lazımıq. Onlar etibarnamələri aldıqları insanların, bəli, düz əllərində çoxdur etibarnamə və öz qohum əqrəbələrinin adında etibarnamələri var. Həm etibarnamələr əsasında onlar bu keçirdən malları öz qohumlarına olan insanların heç birisinin adına vergi borcu yaranmır. Qıraqdan tapdıqları bizim kimi qeyri adamlardan adına vergi yaranır. Çünki bizim adımızdan oğurluq edirlər. Mən Bakı Baş Kömür İdarəsində bir neçə gün bundan qabaq müqavirəbağ adım vəkili olmuşam. Orada polkovniklə görüşdük. Polkovnik günü söhbətlər edir. Deyir ki, bu gündə hər gün 5-10 nəfər bura gəlir. Hüquqşünası eyni söhbət edir. Görün nə qədər gülünc vəziyyətdir. Gündə 5-10 nəfər gəlməklə həftəyə, aya, ilə vuranda görün nə qədər insanı bunlar hər gün aldadırlar. Demək, onlar həqiqətən də düz deyirmişlər. Onların arxasında Vergilər Nazirliyi, Bakı Baş Kömrük Komitəsi durur və onlar yüksək rütbəli hüquq sahiblərindən adlarından istifadə edirlər. Onların əlində Kömrük Komitəsinin, Vergilər Nazirliyinin, Fövqəli Adlar Nazirliyinin vəsiqələri var. Hətta birinin əlində Dövlət Təhlükəsizlik Xidmətinin vəsiqəsi var. Onlar Respublikanın hüquq yüksək rütbəli generallarının adından istifadə edirlər. Nüfus sahibi generallarımızdan adından istifadə edirlər ki, güya onların mallarını, güya onların işlərini görürlər ki, onların adamları yox imiş, bunlara tapşırmışmışlar işlərini görmək. Gün söhbətlər edirlər. Onlar xalqa xəyanət, dövlətimizə, dövlətçimizə xəyanət edən bu dələduz dəstə var. Bunlar nə üçün qoruyurlar bilmir. Bunlar yüksək rütbəli şəxslərin adından istifadə edirlər. Qadalar nazir generalımız cənab Kamaraddin Heydarovun adından, hörmətli general Bəylər Əyibovun, Vaqif Axundov cənablarının adından istifadə edib insanları aldadırlar. Güya ki, onların mallarını keçirdik, onlara iş görürlər. Bu qədər, bu cür insanlar azadlıq yaşamamalıdır. Bu cür insanlar azadlıqda yaşadıqları hər gün zərər verir xalqımıza. Sağ olun, diqqətinizə yetirin.